2020-ci il Azərbaycan tarixinə zəfər ili, torpaqlarımızın işğaldan azad olunduğu il kimi düşdü. Sentyabrın 27-sində işğalçı Ermənistanın ölkəmizə qarşı həyata keçirdiyi növbəti hərbi təxribata cavab olaraq ordumuzun başladığı 44 günlük vətən müharibəsi düşmənin sarsıdıcı məğlubiyyəti ilə nəticələndi. Azərbaycan xalqı bu müharibədən alınaçıq, üzü ağ çıxdı. Böyük zəfər şanlı qələbə qazandı. Döyüş meydanında qazandığımız qələbəyə görə xalqımız ordumuza, igid əskər və zabitlərimizə, qazilərimizə və canını vətən yolunda fəda edən şəhidlərimizə minnətdardır. Torpaqlarımızın işğaldan azad olunması uğrunda döyüşlərdə şücaət göstərərək qəhrəmancasına şəhid olanlardan biri də kiçik gizir Naibov Devran Faziloğludur. O, 30 noyabr 1993-cü ildə Bərdə rayonunda anadan olub. 2011-ci ildə Bərdə şəhər Nizami Gəncəvi adına orta məktəbi bitirib. Onun körpəlik arzusuydu ki, o vayenli olmağa çox xoşlayırdı. Körpəlikdən həmişə Devran əsgər çəkirdi. Deyirdim, Devran, niyə belə şəkillər çəkirsən? Deyirdi ki, mama, mən gələcəkdə əsgər olacam, vayenli olacam. 2012-ci ildə hərbi xidmətə çağrılıb və xidməti dövründə kəşfiyyatçı olub. Nümunəvi hərbi xidməti ilə həmişə fərqlənib və buna görə də rəhbərlik tərəfindən dəfələrlə təltif olunub. O, ikinci uşaq olmağına baxmayaraq, həmişə böyük qardaşına, uşaqlara həmişə örnək olubdu. Həmişə onları vətənpərvər olmağa çağırıbdı. Həmişə gələndə deyirdim ki, onunla bir söz soruşanda hərbi haqqında, o heç bir söz demirdi. Həmişə deyirdi, o məxvidir. Mama, heç bir söz demək olmaz hərbi haqqında. Həqiqi hərbi xidmətini bitirdikdən sonra, hərb sənətinə olan marağı sayəsində yenidən silahlı qüvvələrdə müddətdən artıq hərbi qulluqçu kimi çalışmağa başlayır. Xüsusi təyinatlı kurslarında iştirak etdiyidən sonra, ona kiçik gizir rütbəsi verilir və o, xüsusi təyinatlı qüvvələrdə xidmətini davam etdirir. 2016-cı ildə Türkiyədə döyüş hazırlığı kurslarında müvəffəqiyyətlə iştirak edir. 2018-ci ildə Efes 2018 beynəlxalq təlimlərində 32 ölkə arasında birinci yerə layiq görülüb. Pakistanda, İsraildə, Üzbəkistanda, Tacikistanda və Qazaxıstanda hərbi təlimlərdə və yarışlarda ölkəmizin hərbi qüvvələrini layaqətlə təmsil edib. O, 2016-cı ildə aprel döyüşlərində, 2020-ci ildə Tovuz döyüşlərində iştirak edərək komandanlıq tərəfindən verilən tapşırıqları cəsarətlə yerinə yetirib. Vətən müharibəsi zamanı Cəbrayılın azadlığı uğrunda gedən döyüşlərdə iştirak edib. Döyüşlər zamanı hər zaman öndə olub və düşmənə qan otdurub. 7 oktyabr 2020-ci ildə Cəbrayıl rayonu ərazisində döyüş tapşırığını yerinə yetirərkən düşmən tərəfindən açılan atəş nəticəsində aldığı güllə yarasından şəhid olub. Bərdə şəhidlər xiyabanında dəfn edilib. Hərbi hissə qarşısında qoyulmuş vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan bayrağı ordeninə layiq görülüb. Azərbaycan Prezidentinin sərəncamlarına əsasən vətən uğrunda Füzulinin azad olunmasına görə, Cəbrayılın azad olunmasına görə, Kəlbəcərin azad olunmasına görə və hərbi xidmətlərə görə medalları ilə təltif edilib.